Əziz dostlar, bir daha sabahınız xeyir. Programımız davam edir və hazırda qonağımız var. Programımızın qonaqlı hissəsində keçirilir. Çox maraqlı qonağımız var. Düşünürəm ki, sizi də zaman olduqca, zaman bu suallar düşündürür. Olduqca maraqlı bir məqam var. Bəli. Atom enerjisi üzrə Beynəlxalq Agentliyində çalışmış fizika riyaziyyat üzrə fəlsəfə doktoru Bəxtiyar Sirajov bizimləndir. Bəxtiyar müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir. Təşəkkür edirəm, xoş gününüz olsun. Təşəkkür edirəm. Bəxtiyar müəllim, bizim studiyamızda olmanızın əsas səbəbi budur ki, sizin komandanın bir yerində Nobel mükafatı almışsınız və biz də həmişə istər ədəbiyyat olsun, istər sülh mükafatı olsun və digər sahələrdə də bu Nobel məsələsi cəmiyyətdə zaman-zaman danışılan bir mövzudur. Necə olur? Necə olur ki, bizdən Nobel alan olmur məsələn? Bəli, ən çox da onu deyirlər ki, niyə Azərbaycanlı insanımız yoxdur ki, alimimiz, yazarımız yoxdur ki, Nobel mükafatı alsın? Tam da buradan yola çıxırıq və sizə ilk sualımız elə bundan bağlı ki, Nobel mükafatı almaq üçün nə etmək lazımdır, hansı əziyyətlərə qatlaşmaq lazımdır? Təşəkkür edirəm mənə bu fürsəti verdiyiniz üçün, sizin rəhbərinizə, sizin komandanıza. İcazə versiniz, biraz Nobel mükafatının tarixindən bəhs edeyim, bir iki dəqiqə ki, çünki xüsusən də gənclər ola bilər az məlumatlıdırlar. Demək, Nobel mükafatı nəyə görə və kim tərəfindən təsis olunub? Bəli. Nobel qardaşları bəlli adlardır. Bəli, bəli. Azərbaycan daha çox tərəfdir. Burada milyonçu olub. Onlardan, deməli, üç qardaş, ikisi burada yaradılmış neft şirkətində, yəni, çalışıblar uzun müddət və bizim neftimiz sayəsində böyük sərvət toplayıblar. Onların üçüncü qardaşı Alfred Nobel isə kimyacı olub, ixtisasca mühəndis və təqribən 500-dən çox ixtiranın sahibidir. Onlardan da biri ən çox, deyək ki, tanınmış, məlum olan dinamitin kəşfidir. Bəli, bəli. Dinamitin ixtirasıdır. Demək, ümumiyyətlə, Nobellərin İsveçdə, dünyanın başqa yerlərində silah istehsal edən şirkətləri olub. Dinamit də ixtira olunandan sonra, yəni bu dinamiti də ticarətə buraxıblar və Alfred Nobel'in adı silah alverçisi. Silah taciri kimi tanınıbdır və yəni bu adı silmək üçün üzərindən bu adı silmək üçün onun da səbəbi var. Nəyə görə bu qənaətə gəlib? Demək 1888-ci ildə qardaşlardan biri Ludwig Nobel vəfat eləyir. Fransız qəzetlərindən birində nekroloq çıxır. Bəli. Jurnalistlər biraz səhvə yol verir və Alfred Nobelə nekroloq yazıldı. Yəni o sağ olu olan onun ölümü haqqında məlumat çıxır. Və başlığı da olur ki, ölüm taciri vəfat etdi. Və bundan Alfred Nobel çox qayğılanır və düşünür ki, mən bu adla heç cürə tarixə keçə bilmərəm. Yəni ona görə qərar verir ki, qazandığı sərvətin çox böyük bir hissəsini dünya elminə xidmət edən, yəni bəşəriyyətə daha çox fayda vermiş olan elmi nəticələri olan alimlərə bir mükafat təsis eləsin. Və bu 1895-ci ildə bu artıq reallaşır. Bundan sonra Nobel mükafatı verilməyə başlayır. Yəni bunu da aydınlaşdırım ki, Nobel mükafatı iki kateqoriyada verilir. Biri elm sahəsində fizika, kimya, biologiya, təbabət, iqtisadiyyat. O birisi sülh sahəsində verilir. Yəni, dünyada sülhə xidmət etmiş. Onu da səhv verirlər bəzən. Nəysə, o başqa bir mövzudur. Sizin mükafat almanız necə baş verdi? Mən özüm ixtisasca informasiya, kommunikasiya texnologiyaları mütəxəssisəm. Yəni, bəzən deyirlər, təşkilatın adına sanki bağlanmış şəkildə deyirlər ki, nüvə enerjisi sahəsində çalışam, amma belədir. Yəni, biz nüvə enerjisinin tənzim edilməsi, dinc məqsədlərlə istifadə olunmasını təmin edən təşkilatın informasiya sistemlərinin yaradılması ilə məşğul olurdu. Yəni, mən ora işə qəbul olanda müəyyən layihələrdə proqram təminatı yaradısı kimi işlədim, ondan sonra layihələrə rəhbərlik elədim və Və sonunda sizə Nobel mükafatı verdilər. Sonunda, məntiqi sonluq bu idi. Yəni, bizim fəaliyyətimiz dünya şəraitinin gözü qabağında baş verir. Biz dünyada sülhün təmin olunmasını təmin edən, yəni qarantiyasını verən təşkilatıq. Ona görə bizə ümidlər çoxdur.
Çox gözəl. Dünya ictimaiyyəti bizə ümidlərini çatdırır. Azərbaycanda, baxın, gəlin, bu IT üzrə mütəxəssislərin yetişməsi, alimlərin yetişməsi, daha sonra onların elə gələcəkdə Nobel mükafatı almasına ümidlərimiz bizim çox ola bilərmi? Bugünkü gündəmdən və gördüyümüz şəraitdən çıxış edərək. Sağ olun, sualınıza görə. Təbii ki, mən xaricdə yaşadığıma görə Azərbaycanda baş verən hadisələrdən, yəni içərdən, dərindən tanışdırım, amma... Onda belə bir sualı biraz dəyişək. Bizim IT mütəxəssislər, bax siz kənardan baxanda necə görünür? Keyfiyyətlidirmi? Yoxsa hələ dünya ilə uyğunlaşa bilmir? Yoxsa artıq uyğunlaşıblar? Mənim, yəni, düşüncəm budur. Bəli. Qıraqdan baxanda gördüyüm budur. IT sahəsi bizdə kifayət qədər dinamik şəkildə inkişaf edir. Edir, nə gözəl. Yəni, bizim mütəxəssislər də var. Həm software, proqram təminatı üzrə, həm də hardware, aparat təminatı üzrə gözəl mütəxəssislərimiz var. Akademiyada var, universitetlərdə var, özəl şirkətlərdə var, şəxsən tanıdıqlarım da var, haqqında məlumat olanlar da var. Yəni, bu... Dünyadan geridə qalmaq mümkün deyil. Mümkün qalsaq, biz qaranlığa düşər olmuşuz. Keyfiyyət necədir? Keyfiyyət də yaxşıdır. Sadəcə, bir az mənə elə gəlir ki, təhsil sahəsində, IT mütəxəssislərin yetişdirilməsi sahəsində bəzi şeylər var ki, onlara daha çox diqqət ayrılmalıdır. Mən bir sorğu keçirdim öz platformalarda da, yəni sosial şəbəkələrdə ki, sual verdim mənim izləyicilərimə, oxucularıma ki, Azərbaycanda IT-nin səviyyəsini nə cürə görürsünüz? Bizim kifayət qədər ədəbiyyatımız varmı? Öyrənməyə, yəni mənbələr varmı, yoxmu? Cavab təxminən belə oldu. Çoxu dedi ki, nəsə var, çox az şəkildə, az miqdarda var. Bəzilər dedi ki, ona heç ehtiyac yoxdur, mən ingilis dilini bilirəm. İngilis çox duyuram və mənə problem yoxdur. Olsun, ingilis dili bilənlərin problemi yoxdur, yəni hər cür ədəbiyyatı oxuyacaq. Amma bu demək deyil ki, biz öz dilimizdə dərsliklər, kitablar yaratmamalıdır. Mənim fikrimcə bu çox vacibdir. Elə təsəvvür edin ki, biz deyir ki, təbabata aid kitablar ingilis dilində olduğuna gəlin, ingilis çox, ingilis edə müalicə eləyəyiz pasiyentlərimizi. Olmaz, yəni bizim özümüzün terminologiyamız olmalıdır, biz bunu işləyib hazırlamalıyıq. IT üzrə ədəbiyyatı bestsellerləri tərcüm eləməliyik, özümüz yaza bildiklərimizi özümüz yazmalıyıq və bu təhsil prosesində böyük bir xidməti olacaq. Yəni, IT sadəcə proqram yazmaq deyil, kod yazmaq deyil, bunun kiber təhlükəsizliyi var, bunun arxitekturası var, bunun istifadəçilərin tələblərini öyrənməsi var, bunun keyfiyyət zəmanəti var, quality assurance və ilaxır və s. Team şəkildə, komanda şəkildə işləmək bacaraları olmalıdır. Məxtiyar mənim, belə bir məsələ var. Biz demək olar, təəssüf ki, hər gün gözümüzü dünyanın hansısa bir ocağından müharibə xəbərlərindən açırıq və ondan da böyük təəssüf o doğurur ki, bu müharibələrin fonunda bəzən hansısa ölkə digərini nüvə silahından hədələyir. Və hamının da içində bir vəlvələ var ki, kimsə günlərin bir günü hansı dövrət bu nüvə silahından dinc olmayan məqsəd üçün istifadə edə bilər, müharibə üçün istifadə edə bilər. Belə bir reallıqda bu nüvə enerjisinin sırf sülhə xidmət eləməsi üçün hansı işlər görülməlidir, bu problemdən uzaq dura bilək? Yəni, günlərin bir günü o qırmızı düyməni heç kim basmasın. Mənim şəxsi fikrimdir, yəni mən belə düşünürəm. Bir tərəfdən bu işin iki tərəfi var, texniki tərəfi, bir də siyasi tərəfi. Texniki tərəfi odur ki, bizim Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin gördüyü işlər artıq buna müəyyən mənada zəmanət verir. Çünki dünyada olan bütün atom stansiyalarına bizim müfəttişlərimiz, inspektorlarımız gedir, nəzarət edirlər. Orada uranın onun mədənindən çıxarılmasını, ta zənginləşdirilməsini, enerjiyə çevrilənə qədər bütün proses nəzarət altındadır. Yəni, oradan... Burada belə bir sual beynimə gəldi. Ermənistanda da axı var. Bəs ona niyə həmin o dediyiniz təşkilat gəlib bir baxmır? Gəlir. Çünki dəfələrlə biz eşitirik ki, orada bir sızma baş versə, bütün Cənubi Qafqaz onun altında qalacaq. Bu sualı mənə öncədən də vermişdilər, amma... Əmin olun ki, agentlik hamısını nəzarətdə saxlayır.
Yani bir sızma olsa, bir kazaya, bir işara olsa, bu hükmen bir alarm verileceği ve onu aradan kaldırması. O kaldı siyasi tarafına. Siyasi tarafı olduğu için indiki zamanında, ne için diyeceğim, her zaman bu belliydi. Biz hele nüvə silahları çıkandan bilirik ki, nüvə müharibəsində qalib ola bilməz. Bəli. Siyasetçiler bunu nəzərə almalı ve siyasi yani siyasetlerini təyin edəndə, dövlətlərin siyasetini müəyyən edəndə bu faktı hökmə rəhbər tutmalı ve nüvə silahıyla təhdid eləmək heç də bir məsuliyyət bir yani bu yerde sizin qurum, sizin təşkilat qalib yoxdur. Bəli. Ümumiyyətlə necə düşünürsünüz? İnsan zəkası, beyni bir gün buna qalib gələcək mi? Çünkü biz son zamanlar çok eşidirik bu hədələri dünyanın her bir qütbündən. Bir alim kimi, bir ziyalı insan kimi fikrinizi almaq istəyərdim. Necə düşünürsünüz? Yəni insanın beyni, bəşəriyyətin beyni o nöqtəyə gəlib çıxacaq ki, bir gün o çəkindirici silahlardan imtina etsin və desin ki, bilirsiniz nə var, biz bununla həm özümüzü, həm də dünyanı məhv edəcəyik. Gəlin, mən dayanaq. Cavab belə cavab verim. Əminlik demək mümkün deyil təbii ki, amma inanıram. İnanıram ki, bir gün insanlar, siyaset adamları, dövlət başçıları münaqişə əvəzinə danışıqlar masası ətrafını tutub problemləri həll edəcəklər. Yəni başqa yol görmürəm. Çox gözəl məncə sonluqla biz bizim müsahibəmizi tamamlayırıq. Sizin də təşəkkür edirik gəldiyiniz üçün. Siz sağ olun, təşəkkür edirik ki, Azərbaycan adına gördüyünüz işlər üçün və mən əminəm ki, bugün bizi izləyən gələcəkdə IT ilə məşğul olmaq istəyən gənclər sizin timsalınızda arzularını və layihələrini böyüdəcəklər. Və biləcəklər ki, onların da Nobel mükafatı almaq kimi bir şansı var. Bəli, siz bir nümunəsiz, bir həm də stimulsuz gənclisiniz. Təşəkkür edirik. Çox sağ olun. Dəvətinizə təşəkkür edirəm.